Bu videomda sizlərə İsveçə haqqında ən maraqlı faktları təqdim edəcəm. Kanalımıza dəstək üçün like düyməsini basmağınızı sizdən xahiş edirəm. İsveçrədə 8 milyondan bir az çox insan yaşayır. Bununla yanaşı, onların əlində 3 milyon ədəddən çox odlu silah var. Ölkənin sakinləri orduda xidmətdən sonra ehtiyac silahlar qaydırlar. Daha sonra onları dəfələrlə hərbi yığınacaqlara çağırırlar. Hər bir kişidə silahın olmasına baxmayaraq, onunla cinayətlər çox nadir hallarda baş verir. Yüksək sürətə görə yol hərəkəti qaydalarını pozan sürücünün gəlirindən asılı olaraq ona cərimənin məbləği təyin edilir. Buna görə də imkanlı şəxslər üçün bu cərimə 100 cin İsveçrə frankına qədər arta bilər. Bugünə kimi də bir İsveçrə bankında Vladimir Ulyanov adına hesab var. 2006-cı ildə bankın əməkdaşı tərəfindən tələb edilməmiş məbləğlərin siyahıya alınması aparılıb. Məlum oldu ki, dünya inqilabının liderinin burada hələ də 13 İsveçrə frankı saxlanılır. Cenevrədə hökumət binasının qarşısındakı şabalıt ağacının ilk yarpağı açan kimi yazın gəlişi barədə hökm verilir. Bu ənənəyə 200 ildən artıqdır ki, riayət olunur. Qapıcı və İsveçrəli sözləri arasında hər hansı əlaqə var mı? Məlum olur ki, birbaşa əlaqə var. Hələ orta əsrlər vaxtında nüfuzlu insanlar öz ətrafında cəsurluqları ilə bütün Avropadan məşhurlaşan İsveçrəli döyüşçüləri yığırdılar. Çox güman ki, restoranlarda, otellərdə və digər müəssisələrdə sakitçilik yaradan insanları zarafatca belə adlandırmışlar. Rusiyada uzun müddət İsveçrə əhalisini qapısı adlandırdılar. Lakin 20-ci əsrin əvvəllərində mühafizəsi ilə səhv salmamaq üçün onları İsveçrəlilər adlandırmağa qərar verdilər. İsveçrəli uşaqlar artıq 4 yaşlarından məktəbə getməyə başlayırlar. Ölkənin bütün məktəbliləri üçün həftədə 3 dəfə istirahət günü təyin edilib. Çərşənbə, şənbə və bazar. 1451-ci ildə İsveçrədə zəllərə qarşı məhkəmə keçirilmişdir. Lozannanın episkopu bildirmişdi ki, yerli gölməçələrdə onlardan həddindən artıq çoxdur və zəlillərə təmiz suyun çirklənməsində günahlandırırdı. Zəlillərə yerli məhkəməyə gəlmələri üçün çağırış göndərildi. İcra məmurları gölə gedib bir neçə cinayətkarı tutmalı idilər. Onları məhkəmə zalına çatdırıb cəzasını oxudurlar. Yaxın 3 gün ərzində gölü tərk edin. Bu hökm icra olundu. Ya yox, məlum deyil. Kiçik Çerman şəhərciyi ən ekoloji təmiz şəhərlərdən biri sayılır. İş ondadır ki, Çermanda havanı çirkləndirən bütün nəqliyyat növü qadağandır. Şəhərdə yalnız elektromobillə və kartejlə hərəkət etmək olar. İsveçrədə böyük sayda ağ göbələk yetişir. Amma yerli sakinlər onların zəhərli olduğunu düşünərək yığmırlar və yeməkdə də istifadə etmirlər. 25 dekabr 1977-ci ildə İsveçrənin Veve şəhərində legendar aktyor Charlie Chaplin vəfat edib. O yerli qəbristanlığın birində dəfn edilmişdi. Amma bir neçə il sonra onun tabutu cəsədi ilə birlikdə oğurlanmışdı. Məlum olub ki, oğurlular dünya kinosunun ulduzunun qohumlarından böyük fidyə almaq niyyətində olublar. Chaplin isə 1 metr 80 sm qalınlığı olan beton altında bastırdılar ki,
gələcəkdə də eyni vəziyyət baş verməsin. Və gəldik videonun sonuna, dəyərli izləyicilər. İnanıram ki, videoyu çox bəyəndiniz. Elədirsə, bu videonu bəyənin və kanalımıza abunə olun.